Məktəblərə tibbi personalın təhkim olunması ilə bağlı müzakirələr aparılır. Təbibdən bildirilib ki, şagirdlərin tibbi göstəricilərinə dair məlumatların təhsil sisteminin informasiyalaşdırılması üzrə məlumat bazasına inteqrasiyası məsələsi müzakirə olunur. Təhsil alanların ilkin tibbi göstəricilərinə dair məlumatların təhsil sisteminin informasiyalaşdırılması üzrə məlumat bazasına inteqrasiya edilməsi məsələsində müzakirə olunub. Bundan başqa orta və ümumi təhsil məktəblərində, eləcə də ali təhsil müəssisələrində tibbi xidmətlərin təşkili, yeni master tələblərin müəyyən edilməsi, tibb məntəqələrinin sayının artırılması məsələləri də müzakirə mövzusu olub. Təhsil haqqında qanuna əsasən şagirdlərə tibbi xidmət pulsuz göstərilir. Belə ki, müvafiq qaydaya uyğun olaraq ümumi təhsil müəssisələrinin binalarında tibb otaqları fəaliyyət göstərir. Həmin otaqlar zəruri avadanlıqlarla təmin edilib. Məktəblərdə tibb xidməti işi isə yerli poliklinikalar tərəfindən təyin olunmuş tibb başçısı və ya həkim tərəfindən yerinə yetirilir. Ali və orta ixtisas təhsil müəssisələrinə qəbul olan məktəblilər həmin təhsil müəssisələrinə qəbul olan zaman tibbi araç təqdim edirlər ki, həqiqətən onların sağlığı ilə bağlı hər hansı problem yoxdur. Əgər yəni problem varsa, onlar artıq məlumat bazasında qeyd olunur ki, hansı şagird hansı xəstəliyi var və eyni zamanda da artıq təhsil müəssisələrində təhsil alanların informasiyalaşdırılması prosesi həyata keçirilir ki, onların ilkin tibbi göstəriciləri də həmin informasiya sisteminin alt bazasında əks olunmalıdır ki, hansı şagirdin hansı xəstəliyi var, yaxud da ki, ona hansı şəkildə yanaşılmalıdır, yaxud da ki, həmin növ xəstəliyə malik olan şagirdlər bir qrup şəklində onlar üçün ayrıca bir tədris həyata keçirilə bilər. Qeyd edək ki, məktəblərdə ayrılan tibb otaqları əsasən ilkin tibbi yardım xidməti kimi yaradılıb. Bu otaqlarda ağrı kəsici, qızdırma, ishal əleyhinə tabletlər, şəkər və təzyiq ölçən aparat, tibbi tərəzi olmalıdır. Nilufər Səlim, Emin Tağıyev, Təli Səhər.